Bundan sonra hər bir pensiyonerə, pensiyonera, təqaüdçüyə hər ilin sonunda 13-cü maaş veriləcək. Ən azı 2500 euro. Bəli, düz eşitdiniz. Pensiyonerlərə işləməyə, işləməyə ilin sonunda 13-cü əmək haqqı veriləcək. Bu Azərbaycan da deyil ha. Nestqaza Azərbaycanda bunu sizə adət yoxdur. Qul, qul kölə xalq. Bunun sizə heç bir adət yoxdur. Bu İsveçrə adəti. Belə ki, سراğa gün İsveçrə Konfederativ Dövlətində mənim yaşadığım ölkədə سراğa gün ümumxalq səsverməsi keçildi. Azərbaycan bazar vaycan xalqı, bazara çevrilmiş, vay günə qalmış xalq. Qulağınızı açın, eşidin məni. İsveçrə bundan demək səsvermə keçildi. 2 məsələ səsverməyə qoyuldu. 1-ci məsələ dediyim kimi normal işçilər kimi, normal işçilər kimi pensionerlərə, təqaüdçülərə, yəni 65 yaşı çatıb pensiya çıxmış şəxslərə də səsvermə qoyuldu ki, onlara da 13-cü əmək haqqı verilsin. İkinci səsvermə isə pensiya yaşını 65-dən 66-ya qaldırmaq. Təbii ki, İsveçrə xalqı səs verdi və 66 yaşı rədd cavabı gəldi. Yəni əhalinin 100%-dən çoxu dedi ki, yox, 65 yaxşı yaşdı. Və birinci ən əsas məsələ İsveçrədə 60%-dən çox, 61% səslə İsveçrə xalqı qəbul elədi ki, bəli, pensiyonerlərə 13-cü əmək haqqı veriləcək. İsveçrədə ən aşağı pensiya 2500 evro olduğunu nəzərə alsaq, bu gün İsveçrədə elə pensiyonerlər var ki, ayda 7000 Euro pensiya alır. Yəni belə pensiyalılar da var Azərbaycan xalqı. Bəs ə, çaşdım indi Azərbaycan. Tf, bazar vaycan xalqı. Bəs siz nə qədər pensiya alırsınız? Hələ demirəm ha. 13-cü əmək haqqı sizə, 13-cü əmək haqqı kimi sizə ilin sonunda 13-cü pensiya verilir. Bazar vaycan xalqı. Siz nə qədər pensiya alırsınız? Alarsınız də bir pul payından zətdən bir 200 man, 250 man alarsınızmı? insana və insanlığa xüsusən də yaşlılara dəyər verilən ölkə. Hara? İsveçrə. Bəli. Mən fəxr edirəm ki, bu ölkədə yaşayıram. Ich bin auf der Stolz, das bin ich in der Schweiz lebe. Azərbaycan xalqı. Siz nə fikirləşirsiniz? Ay Azərbay ha, azərbaycan, bu gün Azərbaycanlı pensiyонерlər var. Çıxırsan mikrofonu versən, cənab prezident Qarabağ aldı. Ay nə bilmim, nə elədi? Bambılı gədə. Ay, zamanı yaltaq, qocası yaltaq, xalqı yaltaq, zialısı yaltaq. Hamı girəmliklə məşğuldur. Görürsüzmü? İsveçrə hökuməti, bəli. İsveçrə hökuməti Azərbaycan xalqı pensiyonerinə 13-cü əmək haqqı verəcək. Yəni işləmir, amma 13-cü. Və onu da qeyd edeyim ki, Azərbaycan xalqı İsveçrədə pensiyonerlər kirayə ödəmir. Kirayəni dövlət verir. İsvitseriyada sadəcə pensiyонерlər səhiyyə sığortası ödəyir. İsvitseriyada demək pensiyонерlər daha nə ödəmir? Məsələn, radioferinzer pulu var. Məsələn, ildə mən 355 frank ödəyirəm onu, amma onu pensiyонер ödəmir. Kirayə pulu ödəmir. Bəzi şeylər var ki, onu İsvitseriyada pensiyонерlər ödəmir. Azərbaycan xalqı, Azərbaycanda isə yenə yəni, ba Azərbaycan xalqı Azərbaycanda isə pensiyonerlər gördüyünüz kimi yolu təmizləyirlər. Ayda 300 manata qarı yolları təmizləyirlər ki, bu qəhvə mehriban nə dinə də ordan maşınla gəlib keçəcək. Bəli, yat Azərbaycan xalqı. Özünü hörmət eləməyən Azərbaycan xalqı yat.